Heydər Əliyevin dahiyana bir aforizmi gözümün qabağına gəldi ki, yəni yadıma düşdü ki, bir millət, iki devlət, bu nə deməkdir? Mən öncə düşünürdüm ki, bu yəni ümumi bir doğmalıdır, demək üçün. Amma bu yeni dillər, yeni sözləri, yəni türk kökənli sözləri ki, hansı ki, artıq Azərbaycanda da çox işlənir bu bizim o qarşılıqlı əlaqələr, əməkdaşlıq bütün sahələrdə. Artıq bu türk dilində bir çox sözləri bizim Azərbaycan dili müstəvisində çox belə oturuşub və biz o sözləri də bu lüğətə saldırıq, yəni o ərəb, fars və digər o burama sözləri əvəzinə, nə bilim, səslər, onlar hamısını təmizlədik və mən anladım ki, indi bir xanım reportdan müxbir mənə yaxınlaşıb, dedi ki, 26-cı ildə belə bir qurultay olur və belə bir məsələ olur, ortaya qoyulub ki, bu dil məsələsi ilə əlaqədar ortaq türkçə bir sözlüyü yaradılsın ünsiyyət üçün. Və bu lüğəti işləyərkən, mən anladım ki, bax, həmin ortaq türk lüğəti, biz deyə bilmərəm, mən deyə bilmərəm ki, bu artıq o kitabdır. Bu ortaq türkçə, türk dili sözlüyünün, belə deyək, özüdür. Yəni, çox, mən özüm tərifləmək istəmirəm, amma deyim ki, çox vacib əhəmiyyətli, çox tarixi bir hadisədir. Yəni, bizim ümumiyyətlə, türk dilləri bulundu üçün, türkçülüyü üçün. Bizim ölkə başçısı bu yaxınlarda bir çıxışında çox gözəl dedi ki, biz türk ailəsiyik, bizim ayrı bir ailəmiz yoxdur. Biz yoxa çıxardırdılar. Hər zaman bizim evimizdə Atatürk'ün portreti olub, hərbi deyimdə. Və hər zaman biz türkləri dinləmişik, yazdırır o vaxt belə manyetofon kasetləri gəlir. Yəni, o sevgi həmcə bizdə olub. Və bu kitab həm də bəlkə də mənim, bax, o atamın o nostalji, o sevgisinin, mən tək atamdan deyim, bu sevginin çox dərin kökləri var. Tarixdən də bu bilirik biz bütün bu hadisələri, bu birliyi, bu doğmalığı. Mən düşünürəm ki, bu kitab həmin o doğmalığın, həmin o sevginin bir simvoludur.